Star studiyamızda qonaq var. Nizami Hüseynov, Hədəf liseylərinin icraçı direktoru. Xoş gördük Nizami bəy. Xoş gördük. Necədir əhval? Yay qabağı artıq məktəb tədrisi də bitməkdədir və əlbəttə ki... Bir yorğunluğu var. Mən biləm ki, artıq hədəf hazırlıq bir məktəbi, birgə bir layihədir. Nədir bu? Bu haqda istərdim məlumat verəsiniz. Çox sağ olun, təşəkkür edirəm. Hədəf hazırlıq məktəbi, hədəf kurslarla Hədəf liseyinin birgə layihəsidir. Aha, nə layihədir? Deməli, hədəf kursları bir 20 illik bir tarixə malikdir. Burada daha çox abituriyent hazırlığı ilə məşğul idilər, 9-11 siniflər. Hədəf liseylərdə bildiyimiz orta məktəb tədrisi verir. Biz artıq 5 ildir bunu birgə layihə formasına veririk. 9-11 siniflər abituriyent hazırlığını da məktəbin içərisində keçirlər. Yəni, səhər saat 9-un yarısı gəlirlər dərsə, gün ortaya qədər həm dövlətin dərslərini keçirlər, həm abituriyent hazırlığını keçirlər. Yəni, uşaq əziyyətə düşüb, ay avtobusdan buradan get, ora get yoxdur. Bir avtobusdan ora-bura getmək yoxdur, əlavə kurslar, əlavə hazırlıqlar yoxdur. Sonra bu narahatlıq var ki, əgər uşaq dövlət məktəbinə gedə-gedə hazırlığa gedirsə, dövlət məktəbində qayıbləri olur. Bu qayıb problemi var ki, necə həll eləyək? Uşaq 3 gün dərsə getməyəcək, bir arayış lazımdır, yaxud bir icazə lazımdır, direktordan icazə lazımdır. Bu icazələr hər dəfə problem yaradır. Amma hədəf hazırlıq məktəbi bunların hamısını birgə təqdim edir. Və üstəlik nəzərə alsaq ki, hədəf həm də Cambridge məktəbidir. Yekunda Cambridge sertifikatını ala bilər uşaq o lazım imtahanları verərək. Yəni bir məktəbin içərisində uşaq gələcək, həm orta məktəbin fənlərini oxuyacaq, həm ali məktəbə hazırlaşacaq, həm sertifikatlarını ala biləcək, həm atestatını ala biləcək. Üstə gəl, yeməyin yiyəcək burada, geyimi ilə, məktəbli formasından təmin olunacaq və bütün bunlarda çox uyğun bir qiyməti olacaq. Və üstə gəl, bu ildən bunu artıq 6 məkanda eləyə biləcək. Hətta Sumqayıtda belə bu ildən növbət tədris ilindən hədəf hazırlıq məktəbi fəaliyyət göstərəcək. Nizam bəy, neçə yaşdır? Neçə yaşdır? Suallarınız çox maraqlı bir şeydir. Neçə yaşdan və üstünlüklər lazım? Başqa hansı üstünlüklər olacaq? 9-cu, 10-cu, 11-ci sinifləri üçün aid olan bir sistemdir bu. 8-ci siniflərdə düzdür tədris proqramlarına bunu tətbiq edə bilmərik. Çünki 8-ci siniflər bir proqram genişdir. Üstəlik, uşaqların hələ seçim etmə imkanı var qarşıda. Amma 9-cu sinifdə seçim etdikdən sonra onlar bloklarını seçirlər, 1, 2, 3, 4-cü olaraq. Və bu blok üzrə hazırlıq qrupları müəyyənləşir. Burada necədir? Deyək ki, 3-cü bloka hazırlaşan uşağın 6 baza fənni var. Amma biz ixtisas blokundan asılı olmayaraq Azərbaycan tarix fənnini mütləq saxlayırıq. Gənclərin çağırışa qədər hərbi hazırlıq dərsini mütləq saxlayırıq. Bədən tərbiyəsi dərsini mütləq saxlayırıq. Bu o deməkdir ki, biz 9-cu siniflərdə məsələn zəfər tarixi dərsi mütləq saxlanılır. İxtisas qrupundan asılı olmayaraq. Və digər fənlərin də tədrisi müəyyən formada uyğunlaşdırılaraq həyata keçirilir. Amma dediyim ağırlıq daha çox hazırlıq prosesinə yönləndirilir. Gündəlik test tapşırıqları, həftədə 6 gün, 5 gün olmaqla test tapşırıqları olur və biz necə yoxlayırıq ki, bizim uşaqlar bunu öhdəsindən gəldilərmi? Hər 3 həftədə bir imtahan olur. Birinci 3 həftədə buraxılış imtahanı üzrə, 3 fənn üzrə, ikinci 3 həftədə isə blok imtahanı üzrə imtahanlar olur. Yəni, təxminən il ərzində 10 sınaq imtahanı verir. Bu sınaq imtahanları təkcə şagird nəyi bilib, nəyi bilmir, onu yoxlamaq üçün deyil, hər dəfə belə bir şey yaşanır. İmtahana girir şagird, sonra deyir ki, köçürülmədə səhv etdim. 3 sualı sürüşdürmüşəm, filan yeri sürüşdürmüşəm, cavab kağızımı korlamışam. Bu 3 il ərzində 40-dan çox sınaq imtahanına girdiyi üçün o vərdişlərin hamısını aşır. Həyəcan, stres, kodlama xətası, sürüşdürmə, mexaniki xətalar, bunların hamısını aşır. Bəli, və Dövlət İmtahan Mərkəzinin imtahan modelinə tamamilə uyğunlaşdırılmış bir modeldə sual səviyyəsində bir imtahan olur. Yəni, bizim imtahanların orta statistikasını çıxardıq. Deyək ki, 6 imtahandan sonra şagirdimiz toplayır 640 bal. Yekunda topladığı bal 635-645 bal arasında dəyişir. Yəni, tamamilə ona yaxın bir modellə tamamilə valideyn bunu görə bilir. Heç olmasa, çünki mən həmin o sınaqlara getməyən uşaq, heç olmasa 5-10 sualda bax elə bildiyi şeyi səhv yazır, ya səhv qaralır, itirir oradan. Buna görə çox önəmlidir. Yəni 5-10 sual arası olur, bu bəlli. Xaricdə oxumaq istəyir uşaq, deyək ki, və buradan sizlə yola çıxır. O necə edəcək? Əgər xaricdə oxumaq istəyirsə, biz valideynə bunu təklif edirik. Onun sinifdə oxuyarkən o artıq qərarını verməlidir. Bilirsiniz, SAT imtahan nəticələrinin balları deyək ki, bu 2 il qüvvədə qalır. Və yaxud IELTS sertifikatı bir neçə il qüvvədə qalır. Əgər bu sertifikatlarla, bu imtahanlarla getmək istəyirsə, biz onu daha çox onun sinifdən yönləndiririk. Və onun sinifin sonunda o imtahan balını hazır alıb qoyur. Onun başlanğıcında. Artıq. Bizdə bir yanlış bir yanaşma var. Valideyn deyir ki, mənim övladım həm buraxılış versin, həm blok imtahanını hazırlarsın, həm xarici hazırlarsın, yanında bir də ingilis dili öyrənsin. Bu uşaq üçün çox yüklənmə. Bir əldə 5 qarpız. Bəli.
çox yüklənməlidir. Biz onu eyni ilin içərisində tədris eləyə bilirik. Günün birinci yarısı blok dərslərini, ikinci yarısını SAT verə bilirik. Amma bu uşaq üçün çoxlu yüklənmə olur. Ona görə bizim təklifimiz bu olur. 10-cu sinifdə uşaq SAT balını və yaxud xaricə gedəcəksə sertifikatlarını hazırlayır, qoyur. 11-ci sinifdə valideyn istəyir bloka hazırlaşsın. Azərbaycanda da şansını yoxlasın, onu da edirik. Yəni eyni sistemin içərisində həm xaricə getmək, həm ölkə daxilində imtahan vermək, həm digər məsələlər, sertifikatlar, xarici dillər və s. hamısını ala bilir. Nizam bəy, əlbəttə ki, düzdür, uşaqlar hər biri bizim uşağımızdır. Amma bu günlərim doğrudan da əziyyət çəkən, o zəhməti görən uşaqlar var. Onlar daha, baxırsan ki, daha istedadlıdırlar. Düzdür, mən seçmək istəmirəm, ayırt eləmək olmaz. Amma müəyyən o əziyyətlər, zəhmətlər var ki, onu necə qiymətləndirsiniz, necə dəyərləndirsiniz? Güzəştlər varmı, hər hansı bir endirim və s. Yəni, necə yanaşma var elə uşaqlara? Burada 2-3 fərqli formada güzəştimiz var. Biri sosial güzəştlərimizdir. Nədir o sosial güzəştlərimiz daha çox valideyn himayəsindən məhrum olan uşaqlar və xüsusən son illərdə çox geniş tətbiq etdiyimiz şəhid övladı, qazi övladlarını verdiyimiz güzəştlərdir. Ötən tədris ilində 40 şəhid övladı bizdə təhsil alıb, tamamilə ödənişsiz hədəf liseylərində. Aferin sizə. Və bunu sağ olsun Yaşad Fondu tamamilə dəstək olur. Biz müəyyən mənada təxminən şagirdlərimizin 10-12 nəfərini biz ödənişsiz təhsil verə bilirik, digərlərini də Yaşad Fondundan əməkdaşlıq sənədcəsində. Bu ildə bu istiqamətdə işlər aparılıq, sponsorlar cəlb olunacaq və öz büdcəmiz hesabına imkanımız daxilində eyni zamanda Yaşad Fondunun dəstəyi ilə təxminən 50-60 şagirdə yenə bu ildən dəstək olmağa çalışacaq. Amma bir də istedad güzəştlərimiz var. İstedad güzəşti nədir? Biz hər il qəbul güzəşt imtahanı keçiririk. Bu il keçirilən imtahanda 96 nəfər... Nə maraqlı, qəbul güzəşt imtahanı. Adının özü maraqlıdır. Həm liseye qəbul olurlar, qəbul imtahanıdır bu əsas, həm də buradan güzəşt qazanırlar. Bu ilki imtahanda 96 nəfərimiz güzəşt kazanıb, bunlardan 11 nəfəri tamamilə ödənişsiz oxuyacaq. Yəni 100% güzəşt alır. Hansı istedadlar, nəyə görə? Deməli, sinif üzrə 3-cü sinif deyək ki, Azərbaycan dili, riyaziyyat və ingilis dilindən imtahan verilir. Sinifin ən yüksək nəticə göstərmiş şagirdi tamamilə ödənişsiz oxuyur. İkincisi 70% güzəştlə, üçüncüsü 50% və beləcə 10%-ə qədər enirik. Yəni tam yüksək nəticələr, 90% üstü nəticə göstəribsə, əgər bu həqiqətən istedadlıdırsa, biz ona tamamilə güzəşt veririk. 100% güzəşt və bu 100% güzəştdə təkcə təhsil güzəşt daxil deyil. Həm də yeməklərdə ödənişsizdir, formada ödənişsizdir, dərslikdə ödənişsizdir. Hər şey ödənişsizdir. Bu uşaqlar istedad güzəştinə görə bu formada oxuya bilirlər. Nə gözəl. Nizam bəy, bizə indi çoxu sayda valideynlər baxırlar, abituriyentlər baxırlar. Onlara hər hansı bir tövsiyəniz, hər hansı bir başqa nəsə bir məlumat əlavə etməyi varmı? Mən bizim son Hədəf Stars kampusu haqqında bir qısa məlumat vermək istəyirəm icazənizlə. Bizə tez-tez yeri gəlmişkən bu haqda sualları bəli göndərirlər. Hədəf Stars kampusu bu ildən Bakıxanovda yerləşir, Koroğlu metrosunun yaxınlığında yerləşir. Bu Stars kampus tamamilə fərqli bir yanaşma təqdim edir təhsildə, bilinqval model təqdim edir. Bu model nədir? İki dilli təhsil modeli veririk. Yəni bizim valideynlər düşünür ki, mən övladımı ingilis bölməsinə qoysam ingiliscə danışacaq və Azərbaycan dilində, ana dilində qavramada problem yaşayır və ya da rus bölməsi üzrə təhsil alıbsa, bizim burada təqdim edədiyimiz model nədir? Həftəlik 45 saat dərsin, təxminən 25 saatı tədris dilindədir, 20 saatı ingilis dilindədir. Yəni bərabər faktiki bölüşdürür. Həftəlik 20 saat ingiliscə öyrənirlər. Burada həm ingilis dil dərsi daxildir, həm də sistem dərsi, texnologiya dərsi və digər dərslər daxildir ki, uşaq bunları ingiliscə terminologiyasını öyrənir həm də. Həmçinin orada 1-4-cü siniflər üçün beynəlxalq təhsil proqramları tətbiq olunur və bu proqramlar nəticəsində dediyim kimi 1-8-ci siniflər üzrə bilinqval modeli, 1-4-cü siniflər isə beynəlxalq təhsil modeli ilə təqdim eləyərək övladlarımız orada fərqli bir formada təhsil görəcəklər. Həm stadionu olsun, üzgüçlük havuzu olsun, binanın, kampusun özünün ümumi şəraiti olsun, tamamilə fərqli, tamamilə yeni bir model təqdim eləmiş oluruq burada. Bildiyim qədər orada da güzəştlər var. Orada da güzəştlər var. Hal-hazırda oranın kampaniyası davam edir. 20% güzəşt, ümumi qeydiyyat güzəştimiz var. Bundan əlavə yenə istedad güzəştlərimiz var. Digər korpuslar üçün imtahan verənlərimiz də eyni istedad güzəştlərini orada əldə edə bilərlər. Bu formada davam edirik. Çox təşəkkür edirik. Uğurlar sizə, hədəfə doğru dostlar. Və bizim studiyamızda qonaq Nizami Hüseynov, Hədəf liseylərinin icraçı direktoru idi. Belə bugünlük və bu həftəlik mehmanla birlikdə, duet şəklində bu qədər. Sabah məni tək qoymayın dostlar, sabah mən buradayım. Bayramda heç tək qoymaq olmaz, məndən fərqli olaraq. Qurban bayramınız mübarək, sabah görüşəcək. Mehmanla isə bazar ertəsi siz olacaqsınız. Özünüzə yaxşı baxın, salamat qalın. Hələlik.